Salam rayon Bakı Abşeron qalan izləyicilər. Abşeron rayon Masazır qəsəbəsində Masazırın girişinə yaxın əsas yolun üstündə yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 8 mərtəbəlidir. Mənzil isə 5-ci mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 97 kvadrat metr. Qanuni çıxarılıb. Biz hal-hazırda mənzilin girişində kaldırımdıq. Gördüyünüz kimi mənzilimiz yüksək səviyyədə təmir olunub. 2 dənə balkonumuz var. Mənzilimizin bütün pəncərələri əsas yola baxır. Bu bir yataq otağımızdır. Yataq otağımızın da balkonu var. Mənzilimizin suyu, işığı, qazı, lifti, sənədləri tam qaydasındadır. Qupça var. İndi isə keçirik ikinci yataq otağımıza. Bu da ikinci yataq otağıdır. Bu da yataq otağı da əsas yola baxır. Əlağa Vahid küçəsinə baxır. Deməli, indi keçirik mətbəximizə. Bu da mətbəximizdir. Yaxınlığında məktəb, bağça fəaliyyət göstərir. Mənzilimizin koridoru, sanitar qovşağı, mətbəxi, yeri metlaqlı və alt üstü olan təchiz olunub. Sanitar qovşaqlarımız ayrı-ayrıdır. Bu bir sanitar qovşağıdır. Bu da ikinci sanitar qovşağıdır. Bu da qonaq otağımız. Qonaq otağımızdan da balkonu var. Sayğacımız quraşdırılıb. Bu da əsası. Bütün pəncərələr görüntüsü Masazırın əsas yoludur. Əlağa Vahid küçəsindədir. Masazır dairəsinə də yaxındır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.